Çıx da day da. Ha, hara gedək, nə edək? Привет, Baku. Поехали. Ala, поехали. Yetimçələr rusdular ki, ala. Hardan susur? Deyil, elə söz deyirsiniz. Yo, şey, anam. Bu yetimçə niyə olmuyor? Yo, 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 xətifcə deməsin. Sən Slaviksən, adı nədir sənin? Slavik. Slavik, atam. Bu yetimçə sözü, bu pis sözdür. Biz məhəllədə bir-birimizə yetim deyirik. Başa düşdün? Məhəllədə, maxla, yetim bir-birimizə. Yetim? Yetim. Yetim. A что такое yetim? Yetim, hə, prikol sözdür bu. Hara lazımdır, hara aparım sizi? Ulica, ulica. Bizə sizin köməyiniz lazım. Bir əclaf var, biz onu axtarırıq. Mam foto покажи. Bir əclaf. Foto. Kim axtarır? Kimdir o? Adı nədir? Baxım ona. Budur. Baxım. Вот этот мужик, вот этот, с усами. O, naş местный əclaf. Местный. Местный özümüz için, yəni bu bizim əclafdır. Əclaf? Hə, ağsaqqal. Saqqal? Ağsa, beyli, beyli saqqal. Ağsaqqal, hari. Saqqal. Tanıyıram bunu, tanıyıram. Bizə kömək edin. Eləyim də, eləyim də, eləyim də. Знаешь что? Sağ olun, çox sağ olun. Знаю, əlbəttə, конечно. Давай, поехали, мужик, давай. Ali, Ali, Ali. Bala qaşqaldaq, bala qaşqaldaq, hər şey qaydasındadır, sızıqçına cavab ver. Bəli, bala qaşqaldaqlı danışan sizdən, hər şey qaydasındadır. Alo, hə, məşqdəyəm, biraz tez danış. Hə, hə. Bizim ağsaqqal. Bu, Rusiyyətdən gəlib ailəsi. Nə danışırsan? Hə, yaxşı, yaxşı, yaxşı. Yaxşı, söz, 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 bu dəqiqə, bu dəqiqə şöş edəcəm. Hə, ağsaqqal, sənin belə işlərin də var imiş. Bəli, bəli, hər şey qaydasındadır. Şöşün ətərsə nə var, nə yox. Hə, gör nə deyirəm. Hə, Şəmi. Bizim ağsaqqalın arvad uşağı gəlib Rusiyyətdən. Ağsaqqalın Rusiyyətdən arvad uşağı gəlib. Zəng edirik, zəng. Çatmır prosto ağsaqqala. Heç bir problem yoxdur. Onun arvadını, uşağını hamısını götürürəm boynuma. Hə, nə boynuma götürmək? Şöşü, oğlu sənin boydadır. Yaxşı, Şəmi. Yanımda klient var, birazdan zəng eləyəcəm. Yaxşı, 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 yaxşı. Zibil elədiniz bütün məşqim mənim. Ay dildi bir dəfə məşqə gəl. Şəm müəllim, bəs bizə söz vermişdiniz ki, meqafanı aparacaqsınız. Nə meqafon? Meqafon vaxtıdır. İş çıxır, gəl. Sən də gəl. Tutub, Alə, sən ağsaqqalla olan bütün macəralarımı mənə danışdın. Mən beynimdə bir dənə belə, özümə belə mahnı yazdım. Yəni, məndə olur da reski, sözlərlə bir yerdə. Hələ Şamigillər yoldadılar. Onlar gələnə kimi qaxıraz. Bir dənə mahnı oxuyum sənin üçün, biraz eyni uzasım. Necə dedim, hə? Mahnı? Ala, kitara qaldı maşında, ala. Bir dənə, qaxıraz kitara da gəldi. Sağ ol, atam. Qoymuşum da maşın yanına, çox sağ. Yerə salmamısan bunu. Bax, ha. Hələ bir dənə oxuyum sizin üçün. Qulaq olsun da. Getdik. A, diqqət edək Moskvaya gedənlər. A, aşiq olub rus qıza göz edənlər. Ana yatibə lübül Nataşaya deyənlər. Qucağında körpə görüb ağlasın. A, yatibə lübül Nataşaya deyənlər. Qucağında körpə görüb ağlasın. Ağlasın oradakın atıb gələn, burada gizlin toy edən, Rusu qapısında görən ağlasın. Ağlasın oradakın, burada gizlin toy edən, Rusu qapısında görən ağlasın. Ağlasın, ağlasın. Ada Rusu qapısında görən, ala vapşe qapını açmasın. Tutun hələ. Ağlama. Sən ağlama. Buna bax, ey. Ala, yekə adamsan, ala. Anımı başa düşdük. Bığından, yaşından utan. Sən niyə ağlayırsan? Да я папу хочу, понимаешь, папку. Papka? Papku da, papa da. Папку, понимаешь? Ala bildim də, hamar atası istəyir də. Батю, отца. Atsa da, atsa minə, sən canı, gəl. Hamı atası istəyir, gözlüm səbirli olsun da. İndi gələr də, indi nə olub, ey? Gör necə ağlayır, Успокойся, мама, успокойся. Bilsəydim oxumazdım. Успокойся, все будет нормально. Gör necə ağlayır. Все будет хорошо. Ничего. Geyinirdi yamaq yamaq şalvarı, yerişiyle cəzb edir oğlanları. Tək başına gəzir bütün yolları. Ləzzət eləyir bu qız mənə, ləzzət Qaqaş canı bu qız mənə ləzzət eləyir. Seni anam benim için doğurmuş, kimler de benim için. Gözü gözü birinci ben asım da. Ne geçiyor? Ben asım da. Bir daha gözü ben asım da. Diyorum bir daha gözü kesmiyor. Hə, Talib qardaş. Gör nə deyirəm. Bu maşın, bax, dosta qardaşa qismət olan maşını idi ki, mən bunu sənə satdım. Yox, mən qaytarmaq istəyirəm bunu. Ay, sənin başına dönüm, sənin qadan alım. Bu maşın elə belə maşın deyil, çox düşərli maşındır. Bax, gör nə deyirəm. Bir dənə nömrəyə bax. Görürsən nömrəni. Bax, bu nömrənin üstündə hər oğla satmaram, sənə satdım. O vaxtı qabaq Sideniyada Masnikov oturdu, Murad Dadaşov da burada. Bax, bu Sideniyada şəxsən Murad Dadaşovun özü oturmuşdu. Deməli, bu maşının şotuna həmən adam indi bir nömrədə Azərbaycanda getdi qabağa. Nə deyirsən? İndi bunun neyini qaytarırsan? Bunun hardan çıxıb, bu balıq kürdən çıxıb, kürə düşüb, kanala düşüb, balotuya düşüb. İçinə balıq çıxır arayır. Nə çıxır? Balıq. Nə balıq? Nə balıq? Bax, bir maşın hər yersi balıqdır. Balıq? Buna bir də düşüb, bura pardaçokdan çıxıb. Boy. Hə, buna. Ay sənin qadan alım, sənin başına dönüm. Ay Talib, Talib qardaş, ay kişi, kürə düşməyib, qadan alım. Bu, boy verəcək qədər belə dayaz, adam belə boy verəcək qədər dayaz çaya düşür. Hələ bagaj doludur. Ay, bir dəqiqə, görün, görün. Narahat olma kişi. Bağlantı açılmır. Bu maşın var ha. Bu maşın elə belə maşın deyil. Camaatın maşını gedir, çaya düşür, üzüb çıxır gedir. Ay, bu çaya düşüb balıq tutur. Gəmi, mənə gəmi lazım deyil, maşın lazım, üzüb çıxır. Nə eləyirəm? Gör nə deyirəm. O gün rayona gedirəm, işıqlar zamkan eləyir. Gecə vaxtı. Ay, sənin başına deyəsən hava gəlib. Gecə vaxtı kim rayona gedir? Ay kişi, gecə rayona yol çıxarlar maşından. Ay qadan alım, sən xam adamsan, gedib girərsən ağaca zada. Oyun kim idi? Mənə deyir ki, gör nə deyirəm. Deyir, maşın sürəndə gecə rulun arxasında birdən mürgülədim. Mürgülüyüb, gedib girib qoz ağacına. Qoz ağacı da bərk olur axı. Deməli, girib qoz ağacına, bizdə də qoz ağacından qapı, pəncərə, hər şey düzəldirik. Dərdəncüldə bir dənə seximiz var, Talib. Bax, inandırırım səni. Bir dənə qapı, pəncərə düzəldirik, gəl görəsən. Nə çatlayır, nə şişir, nə qırılır. Belə ürəyin istəsə, sağ bir dənə qəşəng qapı, pəncərə məndən. Nə deyirsən? Yox, qapı pəncərə yox, pol lazımdır. Pol? Pol sənin eşşəyin. Pol sən, sabah neçə kub lazımdırsa, madənən vurum qazelin dalına gətirim, düz adresə. Yaxşımı? Nömrəni də bilirsən. Öpürəm, sağ ol, salamat qal. Vso, davay, salamat qal. Mən nömrəni qırıntıllıyım, sən də bax. Görüm sən harda qaldın.